Həmin günlərdə ölümün gözünə dik baxaraq, əli qana bulaşmış Rus ordusuna qarşı etiraz səsini ucaldanlardan biri də 30 yaşlı Vaqif Məmmədov olur. Paytaxt Bakıda yaşanan faciəni eşidən Vaqif və dostları Lənkərana yeridilən Sovet ordusuna qarşı mətanətlə çıxır. Şəhərdə törənə biləcək qırğının qarşısını almaq üçün onlarla vətənpərvər Lənkəranlı Sovet ordusunun diqqətini yayındırmaq məqsədi ilə avtonomi meşələrinə çəkilir. Rus ordusu meşədə əliyalın sakinləri mühasirəyə alıb hücum təşkil edir. Bu zaman meşədə qəhrəmancasına həlak olub şəhidlik zirvəsinə ucalanlardan biri də 3 uşaq atası Vaqif olur. O, öz ailəsindən də uşaqlardan da çox vətəni sevirdi. Və bu vətən sevgisi yolunda şəhid oldu. Lakin o Lənkəranın verdiyi tək şəhid olmur. Tariyel Abdullayev də qan yaddaşımız olan 20 yanvar hadisələrinin qurbanlarındandır. Mən bir də ona görə sevinirəm ki, mənim qardaşım vətən yolunda, el yolunda şəhid olubdur. Tariyel Məncid qəhrəmandır, Tariyel Məncid igiddir. Tariyelin ruhu həmişə bizim başımız üstə əsir, burada şəhid ruhu yaşayır. Bu qanlı hadisələrdə şəhidlik zirvəsinə ucalanlarla yanaşı, qəhrəmanlıq göstərərək qorxmadan baş verənləri lentə alan Vaqif Ağayevin fədakarlığını da xüsusi qeyd etmək lazımdır. O SSR-nin Azərbaycanda törətdiyi qırğınlara qarşı etiraz olaraq meydana çıxan Lənkəranlıların azadlıq hərəkatını heç kimdən qorxmadan ölümün gözünə dik baxaraq çəkir. Güllələrin də içində girmişəm, güllə atıblar, qulağımın dibində atıblar güllə, sonra Cəlilabadda olan hadisələrdir. Onları çəkirdim, tarix üçün saxlayırdım. Hətta mənim özümü bir dəfə bu çəkilişlərə görə də tutdular. Mən qaçdım, getdim, gizlandım. Böyük itkilərlə, günahsız insanların qətli ilə tarixə düşən bu qırğınlarda xalqımız qurbanlar versə də mübarizə əzminin qırılmaz olduğunu, bir yumruq kimi birləşib böyük imperiyaya qarşı çıxmaq gücünə belə malik olduğunu bir daha sübut etdi. Məhəmməd Rzayev, İcran Şüşürov, Lənkəran.